Bugün qonağımız Fransadandır. Fransada yaşayan Natiq Bayramov, sənin orada nə işin var? Sualına cavab verməyə çalışacaq. Natiq, salam. Salam, misal. Necəsiz? Çox sağ ol. Səhv edəmirəmsə, siz tətildəsiniz. Natiq, necə keçir tətiliniz? Yaxşı keçir, çox sağ ol. Ona görə də belə bir təbiət qoyunda takit bir yer tapmağa çalışmışam söhbətimiz üçün. Aydındır. Natiq, biraz zəhmət olmasa, belə deyək, deyərdiniz, bu necə gedib Fransaya çıxdınız? Ümumiyyətlə, Fransada yaşamaq, orada məskunlaşmaq ideyası haradan gəldi? Necə baş verdi bu? Bizim bura gəlişimiz yoldaşımın Avropa İnsan Hüquqları Məhkəməsində işə qəbul olması ilə başladı. Qərar verdi ki, ailəliklə gələk, bir müddət yaşayaq burada. Uşaqlar, belə deyək, fransız dilini ana dili səviyyəsində öyrənsinlər və sonra geri qaydarıq. Yoldaşıma təklif olunan müqavilə müddətli müqavilə idi. Sonra belə oldu ki, bu müddət ərzində mən də bir iş müsabiqəsindən keçdim və işə başladım. Sonra qalası oldu, belə deyək. Neçə ildir artıq oradasınız? Artıq 10 ilə yaxındır. 10 ilə yaxındır. Belə deyək, oradakı həyatınızdan razısınız Fransadakı həyatdan? Ümumilikdə razıyam. Aydındır. Avropada yaşamağın həm də bir çoxları üçün üstünlüyü ondan ibarətdir ki, orada qonşu ölkələrə, ətrafdakı ölkələrə vizasız, rahat gedib gəlmək, sərbəst gedib gəlmək imkanı olur. Sizin üçün bu nə qədər əhəmiyyətlidir? Yəni, tutalım ki, Almaniyaya getmək, Hollandiyaya gedib istədiyiniz vaxt gəlmək, bu nə qədər əhəmiyyətlidir sizin üçün? Çox əhəmiyyətli bir şeydir məncə. Mənə elə gəlir ki, bir vaxt hər yerdə belə olacaq. Belə də olmalıdır. Yəni, insanların qabağına ümumiyyətcə sərhəd çəkilməməlidir. İnsanların qabağında divarlar hörülməməlidir. Mən Strasburgda yaşayıram və biz Strasburg Fransanın Almaniyaya sərhəddə olan bir şəhərdir və bizim evimizdən Almaniyaya ardaca 10 dəqiqə yol var. Sadəcə olaraq yol nişanlarının dəyişməyindən, dilin dəyişməyindən başqa ölkədə olduğumuzu hiss eləyə bilərik, yoxsa ümumiyyə olaraq hər şey eyni. Və gedərək də daha da yaxşılaşır. Məsəl üçün, Strasburgun daxili tramvay şəbəkəsini Almaniyaya şəhərinə qədər uzadırlar. Telefon roaming məsələsi ortadan qalxıb. Bunlar yaxşı şeylərdir və ümid eləyək dünyada eyni. Aydındır. Biraz da işinizdən danışaq. Nə işlə məşğulsuz hazırda? Mən Avropa Şurasında insan resursları direktorluğunda işləyirəm. Aydındır. Nə işləyirsiniz? Nə işlə məşğul olursunuz orada? Avropa Şurası, bilirsiniz, Strasburg baş qərargahı və yerlərdəki nümayəndəlik hələ birlikdə 2500-ə qədər əməkdaş olan təşkilatdır. Və Avropa Şurasına qəbul üçün Avropa Şurasının 48 ölkəsinin vətəndaşları müraciət edə bilirlər və biz bu seçim təşkil olunmasına kömək edirəm. Mənim işim ondan ibarətdir. Müraciətlərin seçilməsi, imtihan proseslərinin təşkili, intervyuların təşkili və s. proseslərin aparılmasına kömək edirəm. Bir xeylim vaxtdır ki, ölkədən çıxmışsınız, Azərbaycandan kənarda yaşayırsınız. Azərbaycan sizin üçün yaddaşmayıb ki, yəni bu ölkə sizin üçün, belə deyək, mənasını dəyişmirmi? Sizin münasibətinizdə heç bir dəyişiklik olubmu Azərbaycana? Qətiyyən deməzdim. Biz 10 ilə yaxında burada olmağımıza baxmayaraq, ilk növbədə Azərbaycanla heç vaxt rabitəmizi qoparmamışıq. Hər yay gedirik uşaqlarla bir yerdə. Məsələn, bir ay, hər yay Azərbaycanda vaxt keçiririk. Azərbaycanda olduğumuz müddətdə sadəcə olaraq Bakıda qalmırıq. Rayonları uşaqlara gəzdiririk ki, hər yeni
xatirələrlə, yaxşı müsbət xatirələrlə qayıtsınlar. Bizim öz, mənim özümə gəldiyidə isə mən yəni Azərbaycan kəndində doğulmuşam, rayon mərkəzində oxumuşam, Bakıda işləmişəm, evlənmişəm, uşaqlarım dünyaya gəlir və s. Yəni Azərbaycan, bundan sonra mənim ömrümün sonuna qədər başqa bir yerdə yaşasam da Azərbaycan həmişə mənim üçün vətəndir. Və məncə xaricdə olmaq yadlatma yox, tam əksinə biraz daha yaxınlaşdırır deyər. Övladlarınız orada doğulub, yoxsa Azərbaycanda doğulublar? Azərbaycanda doğulublar iki övladımın ikisi də və amma çox kiçik yaşlarından gəldilər bura. Qızım 2 yaşında, oğlum 5 yaşında olanda gəldi. Onlar necə Azərbaycanca danışa bilirlər ya da ki Azərbaycanı izləyirlər ümumiyyətlə? Maraqlıdır onlar üçün Azərbaycan? Bizim evdə danışıq dilimiz Azərbaycan dilidir. Həmişə belə olub. Amma təbii ki, uşaqlar fransız dilini təhsil aldıqlarına görə özlərinə ən yaxşı ifadə edə bildikləri dil fransızcadır. Amma ailə üçün həmişə Azərbaycan dilində danışırıq. Bəzən bu, bəzi çətin sözləri başa düşməyəndə məcbur olub fransız dilində deyil. Bu da qarışıq biraz Azərbaycanca bir şey alınır. Amma Azərbaycanca danışırlar, rahat başa düşürlər və çalışırıq ki, kitab oxusunlar Azərbaycan dilində, filmləri izləyirlər, Azərbaycan filmlərini. Və sevirlər Azərbaycanı. Azərbaycana gedəndə xoşbəxt olurlar. Fərqli bir əhvala bürünürlər. Hər dəfə yaxşı xatirələrlə qayıdırlar. Azərbaycana gedəndə sizə ən çox verilən sual nədir? Ya da ki, sizin daha çox diqqətinizi cəlb edən, sizə maraqlı gələn Fransa ilə bağlı sual nədir? Yəni, oradakı həyatınızla bağlı. Təbii ki, daha çox buradakı yaşayışla bağlı suallar verirlər. Azərbaycanın Fransa necə görünür? Bundan bağlı suallar verirlər. Bunların nə dərəcədə doğru olub olmadığını soruşurlar və s. Başqa da ki, artıq belə deyək, dünya kiçilir, bəlkə də Azərbaycanda da düzü mənim çevrimdə olan adamların, dostlarımın bir çoxu Fransa gəliblər, gediblər, görüblər, yəni o qədər uzaq bir yer deyil belə deyək. Bir çox insanlar üçün onların yaşadıqları ölkə, məskunlaşdıqları ölkələrdə bəzi vərdişlər, ənənələr var ki, hələ də onlara yad gəlir. Məsələn, sizin üçün Fransada elə bir ənənə var ki, o hələ də sizin üçün yad olsun, ona vərdiş eləyə bilməyəsiniz, alışmayasınız. Azərbaycan qonaqpərvərliyi deyərdim. İnsanlar... Bizim insanların istiqanlılığı, yenə dediyim kimi, biz buradan vətənə gedəndə tam ayrı bir əhvalda oluruq. Yəni, insanlar səni özəl hissələtdirirlər. Qarşılamaları ilə, sualları ilə, diqqətləri ilə. Və təbii ki, bu bizim də canımıza hopub, biz bu bir şəkildə yaşayırıq. Amma Fransanın ayrı bir belə deyək, mədəniyyəti var, ayrı bir deyərlər, qonaqpərvərlik anlayışı var. Ona da hörmət edirik. Hər şey öz yerində gözəldir. Amma mən təbii ki, Azərbaycanlıyam və Azərbaycanlı üsulunu daha istəyirəm. Bir müddət siz Azərbaycanla bağlı layihələrdə iştirak eləmişsiniz. Azərbaycanlı Tələbələr Birliyinə rəhbərlik eləmişsiniz bir müddət. Hazırda da davam edirsinizmi bu ictimai fəaliyyəti Azərbaycanla bağlı, oradakı, orada yaşayan Azərbaycanlılarla bağlı? Xeyr, eləmirəm. Bu, mən 2 il təxminən bu işlə məşğul olmuşam. Onun da yarısını kimi olaraq könüllü şəkildə. Və bu, belə deyək, mənim həyatımın bir idi.
və çalışdığım bu işlə hətta könüllü olduğum hissədə belə peşəkarcasına məşğul olub. Sadəcə olaraq boş vaxtımı buna sərf eləmək yox, tam ciddi, tam peşəkar və nəticə əldə etmə istiqamətində məşğul olub. Artıq o vaxtdan sonra ki, tam müddətli işə başladım, artıq 18 saatini konkret olaraq öz sahəmə ayırdım və bu ictimai fəaliyyəti tamamilə saxladım və belə deyək, onu eləmək istəyən başqaları. Ümumiyyətlə, Fransa elə bir ölkədir ki, Almanya kimi ora gedən, orada yaşayan, təhsil alan azərbaycanlıların sayı da çoxdur. Bəs, ümumiyyətlə, görüşürsünüzmü? Elə olur ki, məsələn, boş vaxtlarda görüşəsiz, bir yerdə vaxt keçirəsiz. Buna vaxt çatır ümumiyyətlə? Mən belə başa düşürəm ki, bir çoxları üçün vaxt problemi var Avropada xüsusən də. Strasburg qayda kosmopolit bir yerdir və xeyli də azərbaycanlı var. Həm tələbələr var, həm mənim də eyni təşkilatda işləyən 15-16 nəfərə qədər azərbaycanlı var. Demək olar ki, mütəmadi olaraq azərbaycanlılarla görüşürük, iç-içəyik, bayramlarda olsun, günün başqa vaxtlarda olsun. Və deməzdim ki, Avropada vaxt problemi var, çünki iş saatlarımız məlumdur, özümüzə ayırdığımız vaxtlar məlumdur. Və bir çox insanlar şikayət edirlər ki, Azərbaycanda istədiyin vaxt insanı belə deyək, zəng eləyib dəvət eləyə bilərsən və oturub söhbət eləyə bilərsən, amma Avropada bu biraz alınmır. Çünki hər kəsin məşğul olduğu vaxtlar olur. Yəni əvvəlcədən gələk, çox əvvəlcədən onunla belə deyək, görüş təyin eləyəsən, sonra imkan olsun. Yəni sizdə bu belə bu ilə bağlı şikayət eləmirsiniz heç? Bu, ümumiyyətcə, Avropanın həyat tərzidir. Hər şey planlaşdırılır. Hətta ilin əvvəlindən insanlar yay tətillərini planlaşdırırlar. Ayın hansı ayda, hansı gündən itibarən gedəcəklər. Əvvəldən bütün təşkilatı işlərlə məşğul olurlar. Hətta bütün ili planlaşdıranlar olur. Və düzdür, o mənada spontanlıq çox yoxdur. Ki, Azərbaycanda kimi qapı döyülsün və açanda görəsən bir dostun və ya qohumun sən görməyə gəlir. Bu, bura çox uyğun bir şey deyil, buranın həyat tərzinə. Və Azərbaycanda da təbii ki, kəndindən şəhərinə bu dəyişir. Kənddə bu spontanlıq daha çoxdur, amma şəhərdə təbii ki, insanların işi ilə bağlı, həyat tərzi ilə bağlı daha çox planlaşdırma tələb olunur. Amma mən spontanlığı sevirəm, yəni özüm onu belə deyək, öz yaxınlarıma təşviq edirəm bu cür olsun. Özüm də bəzən sürprizlərlə məyə xoşlayıram. Amma təbii ki, bu Avropa ilə Azərbaycan arasında çox hiss olunan bir fərqdir. Bəs övladlarınız orada təhsil alır, oralıdırlar bir növ artıq. Sizinlə onlar arasında ciddi düşüncə fərqi olmur ailədə, məsələn, bir şeyi anlamada, başa düşmədə problemlər çıxmır ortalığa? Çıxır, hətta bizi bəzən köhnə nəslin düşüncələrini daşımaqda itham edirlər, belə deyək. Bu da təbiidir, yəni biz də öz valideynlərimiz də həmişə, necə deyək, deyərlər, atalar, oğullar, nəsil fərqi olur. Amma orada biraz bir fərq daha bəlkəm kəskin olmalıdır. Çünki dediyim kimi, siz ayrı-ayrı sistemlərdə tərbiyə almışsınız, ayrı-ayrı ölkələrdə böyümüşsünüz. Elədir. Amma biz, belə deyək, o mənada çox mühafizəkar deyilik onsuz da. Bizim uşaqlar burada Avropa məktəbinə gedirlər. Avropa məktəbində də, yəni Avropa məktəbi Avropa institutlarında çalışanların, işləyənlərin uşaqlar, övladları üçün nəzərə tutulub və Avropanın demək olar ki, bir çox şəhərlərində var və orada tədris proqramı eyni olduğu üçün və Avropa institutlarında işləyənləri bəzən rotasiya elədikləri üçün təhsildə kəsinti olmasın deyə belə bir imkan yaradıblar. O məktəblərdə də dərsdən əlavə Avropa dəyərləri də
öyrətdi. Təbii ki, biz bir çox şeyləri onsuz da paylaşırıq, onlarla bölüşürük. Amma bəzi məqamlar olur ki, yəni bu təbii ki, dəyərlərlə bağlı məsələlər deyil, amma davranış da məsələlərdə. Ailə içində biz misal üçün bayaq qonaq pərvərlik məsələsini dedik. Tutaq ki, bizim uşağımızın bir dostu bizim evimizə qonaq gəlir, bizimlə bir yerdə harasa gedir. Normalda Avropada odur ki, o özünün valideynin ona verdiyi cib xərcliyindən öz xərclərini görür, amma biz deyirik ki, yox, bizim üçün bu məqbul deyil, biz azərbaycanlıyıq, o bizim qonağımızdır və nə qədər bizlə qalsa, bizim qonağımız olacaq. Yəni, bu tipli şeylərdə, belə deyək, əlimizi masaya vururuq, deyirik ki, yox, biz azərbaycanlı ailəyik və bəzi yaxşı bildiyimiz şeyləri də, fərqləri də özümüzdə saxlamaq istəyirik və uşaqları da o istiqamətdə tərbiyə olmalarını istəyirik, o ruhu itirməməklərini istəyirik, belə deyək. Keçən verilişlərimizin birində qonaqlarımızdan, bir Türkiyədə yaşayan qonağımız dedi ki, onun gələcəklə bağlı planlarında həmişə Azərbaycan var. Sanki gələcək haqqında plan qurarkən ora nə vaxtsa köç orada yaşamaq haqqında düşünür. Sizdə belə bir plan var yoxsa? Plan deyə bilmərəm, çünki planın bir vaxt cədvəli olmalıdır. Məndə elə bir konkret bir şey yoxdur, hələ ki, buradayıq, işim buradadır. Daha artığı yaranmağa başlayır artıq illər keçdiyicə, çünki Fransa artıq, belə deyək, mənim övladlarımın ölkəsi bir mənada, onların büyüdüyü, uşaqlıqlarını keçirdiyi ölkə olmağa başlayır, fransızca onların özlərindən yaxşı ifadə elədiyi dil olmağa başlayır, təbii ki, bu bizə də təsir edir bir mənada. Amma Azərbaycan elə bir yerdir ki, misal üçün, mən yayda Bakıya gedəndə, Azərbaycana gedəndə, bir neçə gündən sonra mən dəli hiss yarandı ki, mən heç vaxt Azərbaycanı tərk eləməmişim. Sanki ilin o 11 ayı bir anda silinir, orada keçirdiyim 3 gün, 1 həftə vaxt mən dəli hiss yaradır ki, sanki mən həmişə burada olmuşam və qısa bir harasa tətilə gedib qayıtmışam xaricə, həmişə burada yaşamışam və bu hiss məndə başqa heç bir yerdə olmur, ancaq Azərbaycanda olur. Ona görə də hindi də məndə elə bir his var ki, ömrünün axırına qədər burada yaşamayacaq. Yəni, artıq uşaqlar, belə deyək, universitet vaxtına çatandan sonra, daha sərbəst olandan sonra, yəni ki, burada bizim çox görəsi bir işimiz qalmayacaq. Arzumdur həm də, rəyimdən keçən odur ki, Azərbaycana qayıdım və orada əgər xeyir verə bilirəmsə, orada bir xeyir verə bilirəm. Aydındır. Minnətdaram Natiq. Uğurlar arzu edirəm həyatınızda. Çox sağ olun. Sağ olun. Qoşulduğunuz üçün. Minnətdaram, əziz izləyicilərimiz. Sənin orada nə işin var sualı ilə digər verilişlərimizi izləmək üçün YouTube kanalımıza abunə olmağı unutmayın. Sağ olun.